Mən hazır təsavvür etmən, ata-anəmsiz, mən hiç kim məndə. Məsələn, insan xalasızı hiç çətib bilmirdi, nəfəs alıb bilmirdi, yaş ölmirdi. Mən həmiş ata-anəmli, mən özümə gerek bu an xala deyib təsavvür etmən. Salam aleyküm. Mən Quranbay Fəzbekmən. Hazırda 15 yaşdaman. Hazırki gündə Dağıt Oku Mərkəzində Rib Dəsturlaş yönalışında oku kiyatırman. Oku kiyatırganım 2 aydan aşıq vaxt buldu. Oku mərkəzinə gəlişimə məni dedem səbəbçi buldular. Şu yaşlıqımdan kızı hikayə dedim. Üzü kompüterçilik sahasına. Bu sahanı üzü əvvəl mən üçün mü dedim. Keyin başında hemen her sakıyım oladı beraber. Birden bu muydu? Şu beraber dedem, ufam beraber motivasyon verdiler. Kıyın da boylu dedim başında. Lekin hazır ki güneşe boğan vaxta ben özüme gerek bilimini alıp bildim de boyluma. Hali bilimin ahırı yok şu. İnşallah hali bundan kıyınem işi de kalıp izin devam etmen de boyluma. Ahırına baramanda. Bitiriyenden kıyın bir yerini 3 ay tamam boğandan keyin ve de 6 aylık kursam boladayken şehre kalış niyetim en bağ. Hazır ki güneşe etken işlerimi bir katar karat çıkamam. Şuna her bir adam özüne ettiği işine ilhamlansa özüne yaksından motivasyon aladı. İyi, ben şundan da boyluyum. Ben bu hayatta özüme en yakın dostunu atanem de bilemem. Şimdi ise beni atanemi şu məni okutaman deyip, nətəmən deyip üzərinə vəc amasalaram bana əb verib şəraitini yaratıb tutdular şu günəcə. Mən bundan fəxrlanamam. İnşallah mən Datoko mərkəzini bitirsəm birinci çörtdə okşa tapışıram daha olasa bir də kimi ya çiğdirlə gitib işləş niyyətim mən bağlı.